hər birinizə gözəl əhval-ruhi arzu edirəm. Özə bilirsən biz necə salamlayırıq? Biz elə salamlayırıq ki, əsl belə xəngəlli, dadlı, tamlı. Çünki bunu mən elə belə də deməliyim. Bizim hörmətli Samir bir süjet hazırlayıb. Süjetdə isə çox sevdiyim bir yemək haqqındadır. O xəngəl ki, xəngəlin dadına baxır. Yeməli, qatıqlı, sarımsaqlı. Tofiq, mən bu süjetdə qatıqlı sarımsağını göstərməmişəm, amma xəngəl necə hazırlanmalıdır? Başdan sona qədər. O artıq bütün prosesi... necə? Sən o prosesin gələk yetki nəticəsini... Düşündüm ki, zəhər tezə sən bu mənim xəngəl yemək prosesimə baxarsan və bir qədər necə deyirlər, motivasiyanı düşər. Ona görə də istədim ki, o istəmi göstərməyim mən sənə. Yaxşı, o zaman biz... Sənin fikrin xəngəldə qalar. Ona görə sadəcə hazırlanma prosesinə baxırıq, Tofiq. Sabahınız xeyir olsun, dəyərli TV-səhər izləyiciləri. Hazırda biz Səlaqət xanımla bərabər mətbəxdəyik. Təbii ki, səbəbsiz deyil. Azərbaycan milli mətbəxinin ən ləziz nemətlərindən biri hesab olunan yarpaq xəngəlin hazırlanmasından danışacaq. Bütün məlumatları isə detallı olaraq Səlaqət xanımın özündən öyrənəcəyik. Yarım kiloqram un, bir dənə yumurta, bir xörək qaşığı təmiz əridilmiş kərə yağı, bir çay qaşığı duz. Düşbərəmiz var, gözləmiz var. Əsl Bakı üslubu ilə pişirilmiş gözlər çox dadlı, ləzzətli olur. Bu xəngəlin əti təmiz-təmiz mal əti ilə, cavan mal əti ilə hazırlanır. Və təmiz şit yağla onun üstünə şit yağına əlavə olunur. Bir nəfəri 130-150 qramla vermək olar. Su qaynamalıdır. Qaynayandan sonra onu hazır kəsilmiş xəngəli içinə atmaq və qarışdırmaq lazımdır. Hardasa 2-3 dəqiqə arasında bizim xəngəl hazır olur. Soğanla bir yerdə və onun yəni biz xəngəli çox yağlı ətlə eləmirik. Çünki yağlı ət indiki zamanda çox adam sevmir. Bax bu qaydada biz xəngəli hazırlayırıq. Təşəkkür edirəm. Payız mövsümünün xüsusən də soyuq havaların sevimli yeməyi olan xəngəlimiz artıq hazırdır. Nuş olsun.